Rus dilində kömək edərsiz və yaxud deyərsiz, necə deyəcəksiniz rus dilində? Kömək edərsiz, не поможете. Deyərsiz, не подскажете. Məsəl üçün, не поможете мне достать koftu. Kömək edərsiz, o koftanı götürüm. Не подскажете, где здесь игрушки? Deyə bilərsiz, burada oyuncaqlar hardadır? Əzizlərim, 11 ildən çoxdur ki, rus dili tədris edirəm. Və şükür Allaha ki, bu vaxta kimi öyrənə bilməyən şagirdlərim olmayıb. Kim mənim şagirdim olubsa təsdiqləyə bilərlər. Xüsusi metodikam əsnasında dərslər keçdiyimə görə gözəl nəticələr olur tez bir zamanda. Sırf danışıq dərsləri olur. Yox, imkanın yoxdur, həvəsin var. Onda sadəcə hər gün yarım saat ayırmaqla sən də ikinci kitabımın sayəsində B2 səviyyəsinə kimi qalxa bilərsən. Danışıq kitabıdır. Adı üstündə danışıq kitabı. Əldə et. Sadəcə bu nömrəyə yaz, əldə et, gözəl nəticəni gör və bu da sənə böyük bir motivasiya versin. Əzizlər, kim patent imtahanına hazırlaşırsa, bilirsiniz ki, Rusiyada artıq işləmək üçün, yaşamaq üçün patent suallarından keçmək lazımdır. 100% qarantiya ilə bizə yaz, keçəcəksən. Yəni hələ ki keçə bilməyən şagirdlər olmayıbdır. Onlardan biri də siz ola bilərsiniz.